Hoş gördük. Bugün dünya kino sənayesine en çok gelir getiren filmler kino komikslerdir. Yani kino komikslər esasında süper kahramanları hakkında çekilen blockbusterlardır. 20. əsrdə kino komikslər öz yumorunu itirdi. Yerine dəhşətli, qorxulu filmler, fantastik filmler ve diğer janrlar geldi. Bugün Thor silsiləsindən olan komikslər hakkında söz açacağım. Ve en başlıcası ise bu komikslər özlərinin ilkin xüsusiyyətini, yumrunu heç itirməyiblər. Super qəhrəman filmi Thor Marvel Comics tərəfindən 2011-ci ildə istehsal olunub. Eyni adlı komikslər əsasında çekilib. Marvel'in 4-cü kino layihəsidir. Bu filmi Marvel Studiosu yaratsa da, prokatı ilə Paramount Pictures məşğul olub. Thor filminin layihəsi hələ 1991-ci ildə rejissor Sam Raimi tərəfindən düşünülmüşdü. Amma layihənin çox baha başa gələcəyini öyrənən Raimi filmi çəkməkdən imtina etmişdi. 2006-cı ildə Marvel, Mark Protasovich ilə birgə Thor'u ekranlaşdırmaq barədə müqavilə imzaladı. Müqaviləyə əsasən filmin rejissoru Matthew Vaughn olmalı və həmin filmi 2010-cu ildə ekrana çıxarmalı idi. Amma 2008-ci ildə Marvel rejissor Matthew Vaughn'la olan müqaviləni pozub, bu işə Kenneth Branagh'ı dəvət etdi. Baş rolun ifaçıları Chris Hemsworth, Natalie Portman, Tom Hiddleston və başqaları öz obrazlarına 2009-cu ildə təsdiq olundular. Filmin əsas çəkilişləri Kaliforniyada və New Mexico'da 2010-cu ilin yanvar ayından may ayına dək oldu. Thor filminin ilk premyerası 2011-ci ilin 17 aprel tarixində keçirildi. Bu ekran əsəri 449 milyon dollar gəlir qazandı. Ekspertlər aktyor oyunu, filmdə qaldırılan problemləri və vizual effektləri təriflədilər. Thor blockbusterinin birinci hissəsi tipik epik komiksdir. Bütün aktyorlar, xüsusən tamaşaçıların sevimlisi Anthony Hopkins, oynadıkları obrazların öhdəsindən məharətlə gəliblər. Hopkins, Thor'un atası təkgözlü Odin obrazını ustalıqla yaradıb. Doğrudur, bəzi tənqidçilər Odin'in sarayını ötən əsrin 20-ci illərinin futurist gövdələnlərinə bənzətdilər və s. xırda detallara iradlarını bildirdilər. Amma bütövlükdə film öz janrının bütün xüsusiyyətlərini özündə cəmləşdirib. Kenneth Branagh'ın boyeviki Dəmir Adam, Üzüklərin Hükmüdarı, Herkules New York'da və Transformerlər ekran əsərləri kimi tamaşaçıların sevimli filmi oldu. Marvel Studiosu bir çox məşhur kino komiksləri ilə Fantastik Dördlük, Venom, X Adamlar, Blade və başqaları ilə tanındı. Və bütün bu kino komikslərin qəhrəmanları uydurulmuş kainatda Torpaq 616 adlı yerdə yaşayırlar. Bu personajların heç biri bir-birindən üstün deyil. Hamısı eyni səviyyədədir. Və əgər bugün Thor haqqında ardıcıl olaraq silsilə formasında kino komikslər çəkilirsə, deməli kütləvi mədəniyyətin və kino bazarının belə filmlərə ehtiyacı var. 2013-cü ildə Marvel Studiosu Thor 1 filminin uğurundan ruhlanıb, Thor 2 Zülmətlərin Şahlığı layihəsi üzərində işə başladı. Bu dəfə studiya rejissoru və ssenari müəlliflər heyətini dəyişib, rejissor kürsüsünə Alan Taylor'ı dəvət elədi. Baş olan ifaçıları olduğu kimi qaldı. Əslində filmin ardını çəkmək barədə iş Thor 1-in uğurundan dərhal sonra düşünülmüşdü. Prodüser Kevin Feige elan eləmişdi ki, Qisasçı adlı ikinci hissə 2012-ci ildə təhvil verilməlidir. Amma rejissor Kenneth Branagh filmin ikinci hissəsini çəkmədən imtina elədi. O zaman Alan Taylor'u bu vəzifəyə dəvət etdilər. Aktyorlar Christopher Eccleston, Adewale Akinnuoye Agbaji filmin bədheybət zülmkarları qrupuna əlavə olundular və 2012-ci ilin dekabr ayında Surrey qraflığında, o cümlədən Londonda və İslandiyada çəkilişlər başlandı. Filmin premierası 2013-cü ilin 22 oktyabr tarixində oldu. Thor 2 Zülmətlər Şahlığı filmi Thor 1-dən də çox kommersiya uğuru qazanıb, prokatda 644 milyon dollar gəlir əldə etdi. Amma yenə də kino tənqidçilərin tənqidi hədəflərinə məruz qaldı. Filmin vizual effektləri isə bu qəbildən çəkilən bütün kommersiya xarakterli filmlər kimi çox gözəl və baxımlı alınmışdı. Tamaşaçılar Thor 2-ni daha çox bəyəndilər. Formal cəhətdən Zülmətlərin Şahlığı Thor 1-in ardı olsa da, əsas süjet xətləri tamamilə fərqlidir. O vaxta qədər demək olar ki, bütün fantastik filmlərin əksəriyyəti əfsanənin yenidən dünyaya gəlməsi ssenarisi əsasında çəkilirdi. Əslində heç bir rejissor maaşı nə qədər çox olursa olsun, əgər kino komiks çəkirsə, onun ardını çəkmək istəmir. Çünki çox əziyyətli,
çox belə zəhmət tələb edən bir işdir. Və ona görə də Thor 1, Thor 2-də rejissorlar dəyişildi. Və təbii ki, 3-cü Thor çəkiləndə Ragnarok. Hamı bilirdi ki, mütləq yeni rejissor dəvət olunacaq. Və belə də oldu. 2017-ci ildə ekranlara Thor Ragnarok adlı super qəhrəman filminin 3-cü hissəsi çıxdı. Filmin çəkilməsi hələ 2014-cü ildə planlaşdırılmışdı. İkinci filmin rejissoru Alan Taylor filmin 3-cü hissəsini çəkmədən imtina etdi. Ona görə də çəkilişə Yeni Zelandiya rejissoru Taika Waititini dəvət etdilər. Yeni filmdə süjetə görə Asqardın taxtını ələ keçirmiş Loki'nin özbaşınalığı dəhşətli hadisənin Ragnarokun baş verməsinə səbəb olacaqdı. Qədim Skandinav dilindən tərcümədə Ragnarok tanrıların taleyi, Alman Skandinav əsatirinə görə isə bütün dünyanın və bütün tanrıların ölümü deməkdir. Bu dəhşətli hadisə tanrılarla Donik bədheybətlərinin ölüm-dirim savaşından sonra baş verəcəkdi. Thor 2 Zülmətlər Şahlığı və Qisasçılar Ultron dövrü filmlərindəki hadisələrdən sonra Thor Ragnarokdakı Superman Thor Sakaar planetindən qaçıb Asqarda qayıtmaq istəyir ki, Ragnarokun qarşısını alsın. Bu həllici vuruşda Thor digər super qəhrəmana, xalqın köməyinə arxalanır. Çünki dəhşətli düşməni dəf eləmək üçün ona əlavə qüvvə lazımdır. Xalq haqqında əksər filmlərdə bu Superman qəhrəmanı məharətlə yaradan Mark Ruffalo böyük həvəslə yeni layihəyə qoşuldu. 2016-cı ildə isə digər yeni aktyorlar Kate Blanchett, Tessa Thompson, Carl Urban, Matt Damon və başqaları da layihəyə cəlb olundular. Marvel studiyası Thor 1, Thor 2 və Thor 3 filmlərinin çəkilişi ilə qənaətlənmədi. Hal-hazırda Thor 4 Məhəbbət və İldırım kinokomiksi hazırdır və dünya ekranlarına çıxacaq. Onu da deyim ki, iyulun 7-sindən etibarən Cinemaplus-da da Thor 4 filminin premyerası keçiriləcək. Thor'un macəraları silsiləsindən komikslər əsasında Marvel studiyasının istehsal etdiyi Thor, Məhəbbət və İldırım adlı 4-cü hissə hələ 2018-ci ildə düşünülmüşdü. Bu dəfə Thor 3-ün Ragnarokun rejissoru Taika Waititi Thor 4-ü çəkməkdən imtina etmədi. Əksinə, böyük həvəslə işə başlayıb sevimli aktyorlarını ətrafına topladı. Əslində, Chris Hemsworth və Taika Waititi hələ 2018-ci ildə filmin ideyası barədə fikirləşmişdilər. Yeni Thor'un adı və aktor heyəti 2019-cu ildə elan edildi. 4-cü hissədə Waititi özü, Hemsworth, Thompson və həmçinin Ragnarokda çəkilməyən Natalie Portman da çəkildi. Waititi müsahibələrin birində Məhəbbət və İldırım filmini bu vaxta qədər çəkdiyi ən ağla sığmaz film adlandırdı. O bunu belə izah elədi ki, bu film Ragnarokdan kəskin fərqlənəcək, belə ki, xüsusi zövqlə çəkilir və burada emosiyalar hədsiz dərəcədə çoxdur. İndi də keçid alıram kino viktorinamıza. Ötən viktorinamızın qalibi isə Ofeliya xanım Səmədov oldu. Gəlib Cinemaplus-dan dəvətnamələrini götürə bilər. Sual: Marvel studiyası neçənci ildə yaranıb və kinokomikslər çəkmək üzrə onun əsas rəqibi hansı studiyadır? Hörmətli tamaşaçılar, fürsətdən istifadə edib çəkiliş üçün belə gözəl şərait yaratdığına görə Cinemaplus-a dərin minnətdarlığımı bildirirəm və sizi Thor 3 Ragnarok filminə baxmağı dəvət edirəm. Sağ olun, gələn şənbəyədək.